Mayın 9'undan biz Kəlbəcərə keçmişik, bir dəfə geri çəkilməmişik. Möcüzədir. Necə onu bizi satdılar qardaş? Biz necə bizim 7 ay zəhmətimiz hara getdi? 52 saldatına 20-si qalıb. Mən kimcə vuruşuram? Azərbaycanda rəhbərlik yoxdur. Məsəl üçün, konkret bir məsələni həll eləməyə elə bir səlahiyyətli adam yoxdur. Hərə özü üçün çalışır. Müharibə dövründə komanda vətələməlidir, Respublikanı idarə eləməlidir, Müdafiə Naziri və Ali Başkomandan. Bugün Azərbaycan Respublikasında nə Ali Başkomandan, nə Müdafiə Naziri heç bir iş etmək iqtidarında deyil. Çünki müəyyən nazirlikdə bilavə sizçilər Respublikası ilə hökmranlıq eləsin. Odur ki, odur. Ordu bugün əyan varsa, Respublikada bu ordu yaranıbsa, demək bu orduya daxilin işlər nazirliyində, dövlət təhlükəsiz komitəsində və başqa bütün nazirliklər də ona tabi olub, onun sərəncamı yerinə yetirməlidirlər. Hərə özü üçün bir ordu yaranıb. Biz görmüşdük, Nikolaydan Ağızbəri iki partiya olur da Zopbaşı, qarşılıqlı vuruşa. Tarixdən oxumuşuq bura. 20 dənə, 60 dənə partiya yaranıb. Hamısı da bir-birinə zidd, hamısı vəzifə davası aparır. Etibar bəyənə düşürdük ki, zəhmət çəksin İstiqlal Partiyası, Müsavat Partiyası. Birlik yoxdur, qardaş. Zəhmət çəksin Birlik Partiyası. Hər hansı bir partiya gəlsin, görsün Kəlbəcər nə günə düşür. Xocalını kim satdı? Qasını kim satdı? Şuşanı kim satdı? Arkadaş, niyə açılmır? Bu sirlərin biri açılmırsa əgər. Kəlbəcər niyə açılmır? Açılmışlar ki, haqqımızı vermişik açılsa. Sən adın familiyan nədir? Mənim adım Ələmdardır, familiyam Dəmir Əslanov. Hə, kim satıb? Özümdən müəlliməm. Kim satıb? Şeyden marifdə, erməniler rasyonan deyil, satılmayır, zəng gəlir, telqrama vururuq ki, bizə kömək gəlsin, yerlər gəlir, qırıcı təyərə gəlir, gəlir. Xocalı qırğının istəyirdilər, bizi qırsınlar.